10 kütləvi məzarlıq aşkar olunub bu müddət ərzində və bu proses davam edir. Burada mən bir məsələni bildirmək istərdim ki, mina problemi digər sahələrdə bizə mani olduğu kimi, məsələn, məcburi köçkünlərin qayıdışını müəyyən qədər əngəllədiyi, yubatdığı, eyni zamanda bu bərpa quruculuq işlərinə müəyyən qədər mani olduğu qədər itkin düşmüş şəxslərin taleyinin müəyyənləşdirilməsi üçün kütləvi məzarlıqların ehtimal olan qəbir yerlərinin tapılması istiqamətində bizim səylərimizi də müəyyən qədər mani olur. Kütləvi məzarlıqlarda tapılmış qalıqların eyniləşdirilməsi əsasında bir sıra bizim itkin düşmüş şəxslərin taleyini aydınlığa gətirilib, 15 şəxs ikinci şəxsiyyəti müəyyən olunub və bu şəxslər haqqında artıq məlumatlar verilib. Burada xüsusi olaraq mən vurğulamaq istərdim ki, həmin şəxslərin taleyinin müəyyən olunması çox ciddi bir hadisədir Azərbaycan üçün, bizim cəmiyyətimiz üçün. Çünki bu, Azərbaycan dövlətinin öz insanına verdiyi dəyəri göstərir ki, heç kim unudulmur və Azərbaycan ərazi bütövlüyü suverenliyi uğrunda şəhid olmuş insanlarımız heç bir zaman unudulmayacaq.